Gün batsa da vaxt gəlmədi, axşam ola bilməz. Kibrit çöpü pərvanələrə şam ola bilməz. Ancaq yeyib içməklə tamam, keflə, damaqla insan olanın ömrü günü tam ola bilməz. Vaxtsız deməyin, vaxtsız ölüb, getsə də hər gənc. Müşvik kimi nakam yenə nakam ola bilməz. Vicdanlı adam boynuna almazsa da günahım. Vicdanı sarə sər yanar, aram ola bilməz. Düzlüklə, təmizliklə, halallıqla axan ömür bəndə bərəyə selsu kimi ram ola bilməz. Bir xalis adam, bir xas adam böhtana düşsə, çirkaba sürüklənsə də bədnam ola bilməz. Hər daşı, hər daş üstə qoyanın tikdiyi dəstgah nə tac mahal olmaz, nə də ehram ola bilməz. Zəhmətdən, əziyyətdən uzaq qaçsa da hər kim bilsin başı üstündə onun dam ola bilməz. Şərqin ulu müdrikləri mey cami ki söylər, hər horra yaxan tı dolu qab cam ola bilməz. Ağlın nəyə getsə dəyişib tazələnirsə, haqq işidir ki, qabil donuq ehkam ola bilməz.